Değerli kanal izleyicilerimiz, hal-hazırda biz Xırdalan şəhərindəyik. Xırdalan şəhərində 7 nömrə məktəbə yaxın bir yerdə cüddaşla tikilmiş 3 otda, 3 otağı ev təqdim edəcəm sizlərə. Gördüyünüz ki, küçəsi asfaltdır, qaz, su, işi, kanalizasiya var, evdə yaşayış da var. Keçirik həyətinə. Daxilin içində həyətdə meyvə ağacı var. Küçədən üç görünüşüdür. Buradan kürsü görsəm məsələ, həyətin digər tərəfindən hündürlüyü göstərəcəm sizlərə. Həyətin bu hissəsində trapı da var. Maşın rahat şəkildə keçə biləcək. Kesim həyəti göstərim. Belə geniş həyəti var. Gördüyünüz kimi, gələcəkdə burada bir dənə ev tikmək olar. Çünki o hissəsi ana yoldu, yəni küçə idi, yəni asfaltlı bir yerdi. Buranda kanalizasiyası var, qaz, su, işi, hər bir şey var. Sənəti bələdiyyə sənətidir. Qiymət videonun sonunda deyiləcək. Bu hissəsində kombisidir, kombi şkaf yeridir. Həyətdə bu qaydadır. Keçirin evin içində olan şəraiti göstərim sizlərə. Daxil olmuşuq belə qonaq otağıdır. Döşəmə taxtapı oldu. Ev tam qoşa daşla tikilib. Qonaq otağın baş tərəfində bizdə yataq otağıdır. Burada istəyirəm birinci yataq otağını sizlərə göstərim. Belə bir geniş yataq otağıdır. Gördüyünüz kimi yataq dəstəri rahat şəkildə yerləşib. Ən çox əlverişli yerdə yerləşir. Evin hər bir tərəfi asfalt küçədir, yan yörə, əhatə tam yaşayışdır, orta təmirli bir evdir. Qiymət də ki, bazar uyğun qiymətə təklif olunur. Qiymətləndirmədir, bu belə bir bələdiyyə sənətidir. Sənətini göstərdim sizlərə. Ev əşyası təklif olunur, əşyalar götürüləcək, qalacaq kombinə, mətbəx mebeli. Bizim burada da digər bir, belə bir böyük yataq otağıdır, digər. İkinci yataq otağıdır. Böyük qonaq otağı var, gördüyünüz kimi. Kombisin, radiatorları var, pəncərəsi var. Və bir qədər əvvəl göstərdiyim yataq otağında özünün ayrıca belə bir qonaq otağına baxan pəncərəsi var. Burada da böyük bir mətbəxdir. Və mətbəxin də pəncərəsi arxada olan həyətə baxır. Yəni ev yerdən kürsülüdür. Yəni buradan həyətdən bir daha göstərim sizlərə. O tərəf aşağıdır. Yəni bura hündürdür. Və son göstərəcəyim yer evin hamam otağıdır. Qiymət 60.000 manatdır. Real alacaq yerində baxandan sonra indirim olacaq. Torpaqla bir yerdə bitöv saxlanır. Bu belə bir hamam otağıdır. Bu evi əldə edən şəxs gələcəkdə övladı üçün digər tərəfdə, o boş torpaqda bir dənə də ev tikə bilər. Sənəti bələdiyyədir. Bir daha məlumat təşəkkür edirəm. Xırdalan şəhərində yerləşir. 7 nömrəli məktəbə yaxındır. AV kompleksinə yaxın bir yerdə yerləşir. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm.